Təsəvvür edin, İmam Hüseyin əleyhissalam üst tutub Kufəyə tərəf gedir, indi Kərbəlayı Kufəyə tərəf gedir. Bir nəfər çıxır onun qabağına, Mədinənin fəqihlərindən biri, fəqih alimlərindən biri, 7 dənə fəqihdən biridir. Adı nədir? Əbu Bəkir İbni Əbdurrahman Məhzumi. Qureyşin rahibi deyirdilər buna, o qədər ibadət edirdi, o qədər savadlı idi. Gəldi yanda İmam Hüseyin əleyhissalamın qabağında bir cümlə işlədi, dedi, yəbnə əmmi, dillə qohumluğu da çatırmış. Qıd rəaytə mə sənaat əhlül İraq bi əbik və əxik. Sən bu İraq əhlini, bu küfəllərin sənin qardaşıva nə etdiyini, atava nə etdiyini yaxşı bilirsən. Necə yarı yolda qoyublar. Fəyüqatiluqə mən qəd vəədə ən yənsurəkə. İmam Hüseyinə görə nə deyirlər? Düz də deyirlər, fikir verin. Səni çağıranlar, sənə kömək eləmək istəyənlər səndən vuruşacaq. Ha? Görsən, belə necə ruhdan salan sözlərdir. İndi nə qədər insan Allaha bağlı olmalıdır ki, orada sarsılmamalıdır. İmam Hüseyin əleyhissalamın böyüklüyünü hələ, o əzəmətini hələ Kərbəlaya çatmamış görün. Biraz keçir, başqası gəlir. Əbu Səid Xıdri. Böyük şəxsin. Bu adların çəkdiyim elə belə adamlar deyil. Böyük bir şəxsiyyətdir. Qədirxum hədisini nəql eləyənlərdən biri də budur. Mən kuntum ovulah. Bu şəxsiyyəni nəql eləyib. 13 yaşı var idi. Bunu atası gətirdi ki, Xəndək müharibəsi, Əhzab müharibəsində iştirak eləsin. Peyğəmbər də yaşı azdı, bunu aparın. Sonraki müharibələrdə gəldi, iştirak elədi. Yəni bunun sabiqəsi var, nüfuzu var. Yəni belə elə sıradan bir insan deyil. Gəldi dayandı İmam Hüseynin qabağında Kərbəlaya getməmiş İmam Hüseyin. Dedi ki, Əbnə Rəsulillah, inni ləkum nasih və müşfiq. Mən səni sevənlərdənəm. Çox istəyirəm səni. Ürəyim yanır deyənə deyirəm ki, getmə ginən Kufəyə tərəf. Sən bunlara arxayın olma. Kim bunlara arxayın olub ziyan çəkib? Yəni, yarı yolda qoyublar. Demirəm, onlar hamısı küfəllər belə idi. Onların içində yaxşılar da var idi. Pis onların başında duranlar idi. Onlar onları pis eləmişdi. İbn Ziyad idi, ondan öncəkilər idi. Yəni, onlar deyək elə, onların hamısı belə idi. Yox, onun başında duranlar çox pis idi. Onları o yola istiqamət verdi. Əlbəttə, onları da yenə günahlandırmaq lazımdır. Amma içlərində yaxşılar da var, bunu bilək. Amma Hüseyin əleyhissalam dağ kimidir, həqiqətən sarsılmır, yıxılmır. Nəticəyə çatmamış nəticəni görürdü çünki İmam Hüseyin. Azdır belə istisna insanlar, nəticəyə çatmayıb belə, nəticəni artıq qabaqda görür. Bəzi vaxtlar olur, həkimə gəlsən, həkim sənə baxır, deyirsən də filan xəstəlikdir, amma sən rənginə göstər özü. Amma mən deyirəm, bu çıxacaq. Deyir, gedim göstərim, özüm bil. Gedir göstərir, gör, doğrudan həkim düz deyib. Hüseyin əleyhissalam 14 əsr sonra baxır görür məsələn deyirəm. Əsrlər sonra baxır görür. Deyib bu yaxşı nəticə qurtarmalıdır. Adam 2 gün sonra görə bilmir ha. Heç 1 saat sonra düşünə bilmir. Bu nə etsəm nə baş verər? Xüsusi bir istedaddır. Və elə bir şəraitdə hər yerdən ümid insanın sanki üstünə gəlir. Aşura günü sübh İmam Səccad əleyhissalam İmam Hüseyin əleyhissalamın bir cümləsini nəql edir və eşidin nə deyir. Deyir, gördüm İmam Hüseyin Aşuranın sübhü qalxdı da belə bir vəziyyətdə də az bir qoşun neçə min bir insanın qabağında 30 minə yaxın ordu. İmam Hüseyin orada nə deyə? Qayıtdı əntə siqəti fi kulli halin. Hər halda mən sənə sığınmışam, ya Rəbbəl aləmin. Və rəcai fi kulli şiddə. Allahım, hər bir çətinlikdə ümidim sən olmasan. Yəni, mən rahatım. Çox rahatım. Aşuran əsri də deyirlər, əsri, Aşuran əsri. Yəni, gün orta vaxtı. Gün ortadan biraz keçmiş. Deyir, gəldi, da bədənlər hamısı yerdədir, heç kəs qalmayıb demiyorlar. Gəldi xanımların qabağında dayandı, dedi, istəiddu lil bəla, bəlayı hazırlaşın. Və ələmu ənnəllaha hafizəkum. Amma onu bilin, gör nə qədər ümid verir, yenə gedir. Allah sizi qoruyacaq və muadikum, sizə kömək edəcək. Və səyuncikum, sizə nicat verəcək min şərril əqda, bu düşmənlərin şərrindən, pislərin şərrindən.
ve yec'al aqibete emrikum khayra. Aqibetiniz çok güzeldi. Arkayın olun. Ve yuazzib a'da'akum bi enva'il bela. Düşmanlarınızı növ bönöv belalarla məhv edəcək. Növ bönöv belalar var. Neçə cür bir Allah'ın belası var. Bunu araşdıra bilərsiniz Quranda. Allah bəzi vaxtlar təbii hadisə ilə, bəzi vaxtlar bir xəstəliklə, bəzi vaxtlar pis bir insanı, pis bir insanı əli ilə, zülm əhlini, zülm əhlinin əli ilə bəla göndərir, məhv edir. Bunların Quranda ayələri var. Bir ənva-il bəla, müxtəlif bəlalarla məhv edəcək. Orada da görürsünüz, Peyğəmbər İmam Hüseyin ilə salam necə ümidləndi. Ümid və qorxu, bunlar yanaşı olmalıdır. Və peyğəmbərlərin elə vəzifələrindən biri bu idi. Həm ümid verir, həm qorxudur. Ayə baxın, ya yuhannəbi, inna arsəlnəkə şahidən və bəşirən, şahidən və mübəşşirən və nəzira. Peyğəmbər, biz səni göndərdik, mübəşşir, müjdə verən, şahid və qorxudan. Həm ümid ver, həm qorxud. Həm ümid ver, həm qorxud. İkisi də. Yersiz ümid de bir şey değil, çok korku da bir şey değil. İkisi de yanlış olmadı. Ayet nazlı oldu peygamber zamanında. Bir ayet nazlı oldu. Bir ayuhallazine hadise demek istedim peygamber zamanında olup. Ayet ki nazlı oldu. Ya ayuhallazine amenu. Qu enfusekum ve ehlikum. Davamı var ayetin. Ey peygamber ailevi koru. İnsanlara denen. Hem özlerini oddan korusunlar ve hem ailələrini. Yəni, sənin vəzifən yalnız özü oddan çıxartmaq deyil, övladı, xanımdırsa həyat yoldaşını, kişidirsə həyat yoldaşını, bacı qardaşı, qardaş bacını. Təkcə vəzifən bu deyil ki, mən özüm oddan özümü qoruyum, ətrafımı, ailəmi qorumalıyam. Amma çox təəssüf olsun, biganə atalar var, biganə olan övladlarının aqibətinə biganə olan analar var. Heç düşünmürlər övladlarını, fikirləşmirlər övladlarını. Qardaş qardaşını düşünmür. Bacı qardaşını, ya qardaş bacısını düşünmür ki, bunun aqibəti necə olacaq. Çox belə biganədirlər. Övladı namazı tərk edib, misal deyirəm, benim narahat deyil, belə də olmadı, nə olar ki? Ya məsələn, namaz qoy, heç narahat da deyilmiş, şıqlar da. Ya görsən, övladın yaxşı bir istiqamətə getmir, elmi qoyub kənara, savadı qoyub kənara, yaxşı biz insanlara qovuş, biz dostlarla ünsiyyət qurur, narahat deyil, yəni, belə də olar. Bu ayə nazlını Peyğəmbər tilavət elədi, tilavət eləyəndə bir cavan o qədər ağladı və qəşş elədi və yıxıldı yerə. Peyğəmbər gəldi başının üstə dayandı, Peyğəmbərin dilindən çıxan kəlmələr ayə olsa nə olar, təsirdir də. Peygamber deyir, gəldi cavanın deyir, əlini qoydu qəlbinə gördü, ürəyinə gördü, ürəyə elə döyünür, sanki indi ürəyə partlayacaq. Onsa dedi, cavan deyilən, la ilahə illallah. Cavan la ilahə illallah dedi. Peygamber üzünü tutdu ətrafındakilər, dedi, bu cənnət əhlidir. Dedi, ya Rasulallah, bu qədər ki, biz yığışmışdıq başın ətrafında, bir dən ona dedin cənnət əhli. Dedi, mən demədim, bunu ayədir Quranda. Zalik li mən xafə məqamə Rabbih və nəhən nəfsə anil həva. Zalikə li mən xafə məqami və xafə vəid, daha doğrusu ayə belədir. Buyur, bu cənnət məxsusdur. Kimlərə? O insanlara ki, xof var onlarda, qorxu var onlarda, qiyamətdən qorxurlar, narahatlar, cənnət onlara məxsusdur. Bu insan bu dünyada ikən cənnəti yaşayıb qazanan insandır. Fikir versiniz, ümid və qorxu necə yanaşıdır. Ona görə ümid etmə hissi insan içində də var. Sadə düzgün istiqamət vermək lazımdır. İnsanda bir neçə hisslər var, bu mövzuya bu dediyimə diqqətlə qulaq olsun. İnsanda bir neçə hisslər var, Allah verib onları. Onlara doğru dürüst istiqamət vermə söz insanı məhvə aparar. İnsanda kamil olma, ucalmaq hissi var. Düzgün istiqamət verməsiz təkəbbürlə eləyər insanı. Düzgün istiqamət verə bilməsiz təkəbbürlə eləyər. Kamil olmaq istəyir, insan istəyir, ucalmaq istəyir. Amma düzgün istiqamət verə bilər, nə gözəl. Necə istiqamət vermək olar, mövzun bugün bu deyil. Ya məsələn, başqa bir söz deyim, rəqabət hissi var insanda.
insanı Allah belə yaradır ki, rəqabət eləmək istəyir. Düzgün istiqamət verməsi həsəd. İnsanı paxıl edər. Pis yerdə rəqabət edərəm. O gözüm götürməz, onun arxasından danışaram və s. İnsanda ümid hissi var, ümid etmə hissi. Düzgün istiqamət verə bilməsi bu da insanı məhv edər. Düzgün istiqamət verə bilməsi. Bax, bu hisslər ki, dediyim, sanki bir münbit torpağa bənziyir. Münbit torpağıdır. Əgər orada qızılgül toxumuna əksən, qızılgül çıxacaq. Tikan toxumuna əksən, tikan çıxacaq. Sənin içində bax, bu duyğular ki var, o torpağa bənziyir. Hisslər torpağa bənziyir. Nə əkirsən sənə qalıb. Rəqabət hissi sanki bir münbit torpağıdır. Nə əkirsən orada? Həsəd toxumuna əksən tikan çıxacaq. Faydalı olmaq, faydalı olmaq da rəqabət etmək. Bu toxuma əksən qızıl gül çıxacaq. Bu ümid toxumu, indi ki bu ümid bir dənə münbit torpağa bənziyir, nə əkirsən orada? Boş ümid olsa, yəni inşallah yaxşı olar hər şey. Belə adamlar var, yaxşı olacaq hər şey. Bir yaxşı nəksi. Heç sinirlənmir, hələ deyir, ya, inşallah yaxşı olacaq. Mən bilirəm də nə deyirəm üstü. Heç bir şey dedim bir an. Yatır bütün gün özü üçün. Narahat olmayın. Çalışa, səy göstərə, cəhd eləyə, nəsə bir iş görə. İnşallah yaxşı olacaq. Necə yaxşı olacaq? Bax, bu cürünə ümid insan içində var axı. Bu ümid insanı bir yerə aparıb çıxarmaz. Amma düzgün istiqamət verəsən, orada səy, çalışmaq, cəhd göstərmək. Bu toxuma əksin, bu cavabını verəcək. O cavabını verəcək. Gələn söhbətlərində açacaq ama bu ümidi. İmam Sadiqin şagirdlərindən biriydi. Gəldi İmam Sadiqlə görüşdü. Hərdən onlarda ustad tələbəyə deyər ki, soruşur da necədir vəziyyət? Yəni bu qədər ki sənə dərs demişəm, nə öyrənmisən məndən? Nə olur da bilirsən? Bu qədər 10 ildə sənə dərs deyirəm. Ortada nə var? Adam adama deyər də, ustadın haqqı var bunu deməyə, valla. Sən ömür qoymuşam, getmişəm, mən neynəmsən, nə başa düşmüsən bu neçə illik dərsdə? İmam Sadiq şagirdlərdən birini çağırdı, dedi ki, gəl görə, gəldi oturdu. Dedi, bax, de görüm mənə, dedi, buyur. Dedi, müvəffəqiyyətin rəmzi nədir? Biz olsaydıq, nə deyərdik? Hə? Məsələn, İmam Zaman sənə sual verir də. Uğurun, müvəffəqiyyətin rəmzinə də cavab ver. Neçə ildə İmam Zaman ağa istəyən görməyə misal? Hə, görüşdük. Buyur, sualı var sən imamın. Bəli. Dinən görə müvəffəqiyyətin rəmzinə də. Neçə səndən baxa-baxa qalıb elə. İmam Sadiqə cavab verdi. Çox maraqlıdır bu. Mən bu 8 dənə cümlə deyib. Dördün bugün deyirəm sizə. Dördün gələn cümlələrə deyərəm. İmamın o qədər xoşu gəldi cavablardan ki, cavabı deyib putarandan sonra bir cümlə şəhəti deyəcəm indi sənə dedi. Dedi ki, ağacan, 8 dənə şərt bilirəm müvəffəqiyyət üçün. Dedi, nədir ki, nə zaman insan müvəffəq olur, dedi, deyə bilərəm sənə, dedi, sən daha demirsən, mən deyirəm, dedi, buyurdu görüm. Deyir, müvəffəqiyyətin rəmzi budur, bir. Baxdım insanlara, gördüm insanlar ölür, gedir. Dünya bitir də. Bax. İndi nə qədər dünyada insan var? Neçə milyard? Təxminən belə götürdü. Bir əsr yarım bundan qabaq, bunlar yox idi. Dəyişib də hamısı. Bir əsr yarım bundan sonra yenə bunlar olmayacaq. Başqaları gəlib gələcək. Bitəcək də bu dünya. Sənin üçün, mənim üçün bitəcək, sonra da yekunlaşacaq. Bu öz yerimdə. Qayıtdı ki, baxdım gördüm insanlar ölür gedir. Öləndən sonra qəbrə qoyulur. Qəbrə də qoyanda gördüm özlərini heç nə apara bilmirlər. Evini apara bilmir, indi mini vasitəsi vardı o dönəmdə də, indi başındı. Pulunu apara bilmir, nə bilim, qızıl əşyasını apara bilmir, heç nə apara bilmir. Bir dənə şey apara bilir, o da əməl. Mən başa düşdüm ki, daha çox nəsə fayda verməliyəm cəmiyyətə. Çünki özümdən onu aparacam, əbədi bir həyatıma. Bunu deyib qutaran kimi imam baxdı ona, dedi, əhsənd vallah, əhsən sənə and olsun Allaha. O imamın sözüdür, maşallah. Dedi, ikincisindir. İmamın xoşuna gəlib, bundan soruşur da. Dedi, ikincisi də budur ki, gördüm bir qrup insanlar yığışıb birlikdə fəxr eləyirlər. Biri qayıdır, deyir, mənim atam filan kəsdi.
Elə yaxşı ki, sənlə fəxr eləsinlər. Yaxşı mənada amma. Övünmək mənasında yox da. Yəni, səndən cəmiyyət faydalana bilsin. Biri gördüm vəzifəsi ilə, pulu ilə. Deyir, mən də belə baxdım bunlara, dedim, Ya binə Rasulullah, İnnə əkrəməkum indəllah ətqakum. Fəxr üçün bir dənə şey var, o da budur. Allah qatında ən hörmətli bəndə Allahdan qorxan insanlardır, təqvalı insanlardır, qiyamətdən xof edən insanlardır. İkincini deyəndən sonra imam yenə qayıtdı. Əhsən də vallah, maşallah, əhsən sənə. Dedi, üçüncü, cavan idi da, yəni bir az lap qoca deyildi. Dedi, baxdım insanlara, gördüm, eşlə, işrətlə cavanlar. Həyatın yaşayır bəziləri. Hərdən baxırsan da, bəzi cavanların baxırsan, adam həyfi gəlir onun ömrünə. Bütün ömrünü həsr eləyib günahlara. Müxtəlif, zövqli və çeşitli günahlar. O günahla qutarır, keçir bu bir suyu. Bu günahla qutarır, keçir. Baxdım, gördüm, eş, işrət, fəsad. Hərə bir günahla məşğuldur, amma mənim yadıma bir ayə düşdü. Əmma mən xafə məqam rəf. Məqam Rabbihi və nəhən nəfsə ənil həva fə innəl cənnətə hiyəl məva. Əgər bir insan Rəbbindən xof edərsə və nəfsi istəklərini yox deyə bilərsə, cənnət onu gözləyir və cənnət onun müjdəsidir. İmam yenə dedi, əhsən təv Allah, maşallah, gözəl. Dördüncü cümləsi də budur. Gördüm, insanlar nəyisə qazanıb qorumağa çalışır. Baxdım, gördüm, məsələn, birinin pulu var, qoruyur pulunu. Məqamını qoruyur əlindən çıxmasın. Vəzifə, hər isti vəzifəsini qoruyur. Mən də dedim ki, bu qədər ki, yaxşı əməl eləmişəm, bunları qorumağa çalışım. Cəmaata minnət qoymayım, onun arxasıca danışmayım, qeybət eləməyim, yalan danışmayım. Qoruyum əməllərimi. İmam yenə qayıtdı. Əhsən də vallah. Maşallah, xoşuma gəldi. Gözəl. Qorxu da lazımdır. Ümid də lazımdır. Paralel. İkisi birlikdə. Çünki peyğəmbərlərimiz gəliblər, həm qorxudublar, fikir verirsiniz, həm ümid. Düşmənin işi nədir? Düşmən yalnız insanın ümidini, iradəsini sındırmağa çalışır. Artıq qorxudur, ruhdan salır, ruhdan salır. İnsan qorxusun, ümidsizləşsin. Elə ki, bir cəmiyyət, bir fərd ümidsiz oldu, artıq öldü. Məhdəviyyət və intizar anlayışı da budur. İntizar yəni ümidin olsun, narahat olma. Bil ki, sonda haqq qələbə çalacaq. Mən ölüb gedə bilərəm, sən ölüb gedə bilərsən, amma sonda haqq qalibdir, haqq yaşamalıdır. Bu ümid, düzgün məhdəviyyəti insan anlasa, bilirsən nə qədər insana ümiddir. Nə qədər insana ümid verir, nə qədər insana ayağı qaldırır. Və bu iki mövzunu, mən sizdən çox xahiş edirəm, cümlələr qorxu və ümid belə gedir də bu istiqamətdə. Qorxu, gəldim, ümid, birlikdə danışıram. Biraz mütaliələr eləyim, biraz düşünün inşallah. Ümid edirəm ki, faydalı olar və həyatımızda da müəyyən qədər xeyrin görmüş olarıq bu mövzuların